Saygılı həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Növbəti canlı verilişlə yenə də biz sizinləyik. Bu axşam gündəmdə olan yenə mövzular sizə təqdim olunacaq. Və əlbəttə mən deyim ki, verilişimizin son qismətində traktorla bağlı, yəni sabahki oyuncu Cami Həsvidən, Cami Qəhrəmanıdır, Messi Kirmanla olan oyunu da daxildir bugünkü verilişimizə. Amma verilişimizin sonuncu qismətində olacaq, bəzi videolar göstərəcəyik və haqqında söhbətimiz olacaq. Amma verilişin başlanğıcında biz yenə də Sayın Obalı bəydən dəvət elədik. Əhməd bəy, çox xoş gördük. Çox təşəkkürlər bir daha verilişimizdə iştirak edirsiniz. Və zamanınız məhdud da olsa bir sıra yəni gündəmdə olan məsələlər var. Onun haqqında biz xahiş edəcəyik. Cavad bəy, mən həm sizə, həm soydaşlarımıza salam ərz eləyim. Düzdür ki, mən biraz məhdud olacaq, amma sizin traktor verilişiniz var və s. Telefonlar açıq olacaq. Amma ki, indiki bu məntəqədə olan hadisələr Güney Azərbaycana bir növ bağlılığı var. Doğru. Onların haqqında 22 bəhmən. Tamamilə yəni əlaqəli yəni mövzulardır təbii ki. Mən istərdim ilk olaraq bu Əl-Qaida və Taliban ki, daha çox hər halda dünya gündəmindədir, mən deməzdim təksə. Nəhayət ki, yəni uzun zaman idi bunun üzərində söhbət gedirdi ki, İranın bu məsələ ilə bağlı əlaqəsi var, əli var, Əl-Qaidiyə yardım edir, Talibana yardım edir. İran özü dövlət səviyyəsində bunu inkar edirdi. Amma nəhayət ki, yəni sənədlər, faktlar bunu sübut elədi, göstərdi ki, həqiqətən də İranla bu Əl-Qaida və Talibanın bir sıra əlaqələri var. Xüsusən də bu Əfqanistanda olan, Əfqanistan bölgəsində olan, orada yəni fəaliyyət göstərən bu qurumlar. Bu haqda mümkün olsa biraz geniş açıqlama verərdiniz. Bəli. Cavad bəy, demək, İranın Əl-Qaidiyə köməyi bir neçə yerlərdə sübut olmuşdur daha öncədən. Əl-Qaida sünnüdür, daha çox, belə açıq desək, çox fanatik sünni şəriət qanununun tərəfdarıdır və Əl-Qaida üzvləri Şiələri və İranı heç müsəlman da saymır, belə baxanda. Amma o qədimdən bir söz var, deyir, dostumun, düşmənimin, düşməni mənim dostumdur. Burada İranla Amerika, İranla Əl-Qaida, Amerikaya və Qərbə qarşı düşmənimin, düşməni mənim dostum qaydası ilə bir-biri ilə çox yaxın da işbirliyi aparırlar. Biz dəfələrcə keçmişdə də danışmışıq ki, Əl-Qaidənin Çox mühüm adamlarının bir qisməti İranda yaşayıb, hələ də bir iddəsi hələ də oradadır. Hətta onların biri bir növ özünü azad eləyib Türkiyəyə keçmişdi, oradan o Əl-Qaida üzvlərinin biri və nəhayət tutuldu, Amerikaya verildi. Yəni bu 6 il səhv eləmirəmsə o adam İranda yaşayırdı. Ümumiyyətlə, Amerika Əfqanistana və Talibana hücumundan sonra Orada Əl-Qaida dağıldı, yəni özü yox, amma demək ki, Əfqanistandakı mərkəzləri dağıldı və daha sonra bəlli oldu ki, onların böyük qisməti Əfqanistana, Pakistana qaçıb Əfqanistanın dağlarından, Torabora dağlarından və Osama Bin Laden də bildiyiniz kimi Pakistanda tutuldu və ya öldürüldü. Amma bir qisməti də oradan İrana qaçmışdı. Yəni, Əfqanistana hücum olanda bir neçə səbəblər bahis oldu ki, Əl-Qaida qrupu ya Pakistana, ya da İrana qaçsın. Bunların biri bundan ibarət idir ki, Taliban hakimiyyətdə olanda Əl-Qaida Talibanın köməyi ilə orada beyslər, yəni bazalar, payqahlar yaratmışdı. Amma Taliban Əfqanistanın hamısını kontrol eləmirdi. Əfqanistanın şimal qisməti hələ də müxaliflərin, o cümlədən Rəşid dostumun və o biri qruhların əlində idi və onlara o Northern Alliance və ya şimali müttəhidlər adını qoymuşdular. Məzar-ı Şərifdən o tərəf hamısı, hələ bir neçə ildə hətta Məzar-ı Şərif də onların əlində idi, bu müxaliflərin əlində idi. Və onun üçün də şimala doğru qaçmaq mümkün deyildi. Hücum şimaldan gəlirdi həm də Talibana qarşı. Ondan əlavə, Əfqanistanın şimal
şimalında olan ölkələr, o cümlədən yəni Özbəkistan, Türkmenistan və ya şimal şərqinə tərəf getsək Çin, ümumiyyətlə bu fanatik dinçiliklə mübarizə edirlər. Özəlliklə Özbəkistanda, həm də Çində, çünki Çində də bu Uyğur türklərinin bir qisməti dini silahdan istifadə edirlər mübarizədə. Onun üçün Çində əsla ora bu vahabilçiliyi özəlliklə qoymaq istəmir. Yəni bir neçə səbəb var idi ki, bunlar Çinə və şimala qaça bilmirdilər. Qaçaq yolları ancaq ya İran idi, ya da Pakistan. İrana da qaçmaq istəmirdilər əvvəldə. Çünki Taliban və Əl-Qaida ümumiyyətlə o zamana qədər İrandan düşmən idi. Düşmən kimi idi, belə deyək, ən azı. Düşmən kimi idi. Amma o fürsətdə bir istifadə olundu ki, İran dərhal, özəlliklə bu Qasım Süleymani, bu fikrə gəldilər ki, Əl-Qaidənin bir qismətini qəbul eləyək məmləkətdə və onlardan Amerikaya qarşı istifadə eləyək, həm düşmənimizin biraz alır, yəni Əl-Qaidəni özümüzə də düşmən kimi görməyək, o azalır, həm də daha bunların bu networkundan, şəbəkəsindən istifadə eləyək, Qərbə və Amerikaya qarşı terror işlərindən bunlar işlərini görsünlər. Onun üçün bir iddə Əl-Qaida üzvləri İrana gəldi. Amma böyük hissəsi o dağlarda qalmışdı, özəlliklə o, o qayalı dağlarda, Tora Bora adında və oranı vurandan sonra, bombaladıqdan sonra qərb dövlətləri, özəlliklə Amerika tərəfindən, onlar da oradan çəkildilər, yavaş-yavaş Pakistanla Əfqanistanın arasında olan Şimali və Cənubi Vəziristan əyalətləri orada demək olar ki, qəbilələrin əlindədir və sələfi qəbilələrin əlindədir, yəni fanatik sünni dinçi qəbilələrin əlindədir və bunlar yavaş-yavaş ora yerləşdilər və oradan da gördük ki, artıq da demək ki, Pakistanın ən mühüm o payqahlarının birinin yap qulağının dibində bir yer hazırlamışdılar ki, bu demək Əl-Qaidənin rəhbəri Osama Bin Laden də neçə il orada gizli yaşayırmış və nəhayət onu da yerini təyin elədilər və öldürdülər. Amma İrana qaçan Əl-Qaida üzvlərindən İran çox yüksək səviyyədə istifadəsini elədi və bunu qərb dövlətləri də bilirdi. Bilirsiniz, mətbuatda çıxan məlumatların böyük hissəsi ümumiyyətlə illər sonra, yəni sirri hissələr illər sonra çıxar və o bir dəfə mən burada misal da vurdum, o deyərlər, o buzun ucu kimi işarə olunur. Buzun əsli qisməti suyun altındadır, suda üzən buzun. Onun ucun görürük biz. Odur ki, bu bir sürü sirri məlumatları dövlətlər bilsə də mətbuata verməz ki, qoy bəlli olmasın biz bilirik. Görək, day nə var bu işin arxasında. Onun üçün də Əl-Qaidənin İranla həmkarlığını qərb dövlətlərinin çoxu bilir, bilirdi. İndi isə artıq da Suriyədə özəlliklə çox, yəni bunların fəaliyyətinin bu qan tökməsindən sonra artıq da dünya sakit qalmır. İndi çox maraqlıdır ki, Suriyədə Əl-Qaida Bəşar Əsədin müxalifidir. Məntiq belə göstərər ki, Bəşar Əsəd İranın adamıdır, ya İranın yaxındır. İran Bəşar Əsədə canından, malından, pulundan keçib kömək eləyir. Necə ola bilər ki, İran Əl-Qaidiyə kömək eləsin, o da Bəşar Əsədə qarşı müxalif olsun? Və bu çox bir maraqlı bir məsələdir. Özəlliklə bizim milli hərəkətimiz üçün çox önəmlidir ki, bu məsələyə biz diqqət eləyək. Nədir İranın Əl-Qaidiyə köməyi? Baxın, Bəşar Əsədlə müxaliflər 30 ildə bir-biri ilə savaşsalar, biri o birisini uda bilməyəcək. Yəni, Bəşar Əsəd uduzmuş, əli qana batmış, cəngi cinayətkar, yəni müharibə cinayətkarı kimi, orada 5 il, 6 ildə qala bilər. 10 ildə qala bilər, 20 ildə qala bilər. Nə ondan prezident çıxacaq, məmləkət idarə eləyən çıxacaq, nə də müxalifləri onu
bu sadəlcə yıxa biləcək. Amma xaricdən özəlliklə insan haqqına dəstək verə bilən məmləkətlər bu qan tökmələrə etinasız qalmasalar və insanların, millətin, Suriya millətinin təbii hüququnu müdafiə eləsirlər ki, təbii hüququ da deyir ki, millət özü təyin eləməlidir bunun başında kim otursun. Onda Bəşar Əsəd heç bir ildə qalmazdı. Bəşar Əsədi hakimiyyətdə saxlamaq üçün müxalifləri bədnam eləmək lazım idi. Müxaliflərin sırasına qərbin düşməni görünən Əl-Qaidəni salmaq lazım idi. Və bunu İran bacardı, qəbul edək. İran gəldi, Əl-Qaidəni ora yavaş-yavaş yerləşdirməklə iki yerdən, üç tərəfdən udmağa çalışdı. Biri budur ki, Əl-Qaidə bu dəfə yenə də deməli, müəyyən qədər İranın himayəsinə ehtiyacı oldu. İranın himayəsinə də ehtiyacı oldu. Həm də ki, yəni dünyaya göstərmək istədi ki, bu ölkədə stabil bir siyasət yoxdur, ölkə qarışır, yəni ayrı qüvvələr var, fanatik qüvvələr üstünə gələcək. Bəli, bəli. Əsədin. Yəni, bunlar... Əlbəttə, bədnam eləmək yəni. Bəli. İkinci, Əraqda olan Əl-Qaidə üzvlərinin böyük hissəsi getdi Suriyədə savaşmağa. Əraqda bunların müəyyən qədər gücü azaldı. Yəni Əl-Qaidənin, sünni fanatiklərinin, sələfilərin və s. Və üçüncü tərəfdən, ki, ən mühüm tərəf idi İran üçün, ən mühüm tərəf idi, dünya siyasətində Suriyanın müxalifətinə qarşı olan o müttəhid, müsbət fikir getdikcə zəiflədi, parçalandı. Dünya əvvəldə Suriyanın müxaliflərini qəbul edirdi, dəstəkləyirdi. Hətta hazırlaşırdılar Libi kimi o müxalifətə kömək eləyərlər, qoyub Bəşar Əsəd yıxılsın. Bunun qarşısını almaq üçün müxalifəti Əl-Qaidənin ora getməsi ilə elə bir bədnam hala qoydular ki, artıq indi müxalifətin hakimiyyətə, bu dəqiqə hakimiyyətə gəlməsini də qərb istəmir. Dünya istəmir. Çünki o müxalifətlə Bəşar Əsədin o qədər bir-birindən fərqi yoxdur. Bir-birindən daha sadə dildə desək mundardır. Onun üçün bunlar Əl-Qaidəyə dəstək verdilər ki, Əl-Qaidə ora getməklə qərb dövlətlərini rəsmən müxalifətin arxasından uzaqlaşdırdılar. Bu idi. Yoxsa İran bilir ki, Əl-Qaidə onunla müxalifdir. İran bilir ki, Əl-Qaidə Bəşar Əsədlə müxalifdir. İran yaxşı bilir ki, Əl-Qaidə hakimiyyətə gəlsə Suriyədə, birinci evi yıxılan İran özü olacaq. Onu da bilir. Onun üçün bir dördüncü tərəfdən də İran müstəqim olmasa da qeyri-müstəqim müxaliflərin içində o qədər nüfuz edə bildi ki, bir qismətinin ki, onların müəyyən qədər taktiklərini, siyasətlərini izləyə bilsin, dəyişdirə bilsin, hətta yeri gələndə təsirini eləsin. Müxaliflər indi təqribən İrandan, müxaliflər demək, Əl-Qaidə qolu, müəyyən qədər İrandan asılı olduqlarına görə Suriyədə İran onların bütün planlarının çoxundan xəbəri var. Vəlon ki, həmin bu müxaliflər, həmin bu Əl-Qaidə üzvləri yeri gələndə İranın özünün sərbazlarını da öldürübdür. Sipahını da öldürübdür. Amma İran üçün o bir şey deyil. İran, onların adını qoyur şəhid və çox rahatçasına ora bir, onlara cənnətin bir keçid üçün haçarını verir ki, gedəcəksiniz cənnətə və İslamı, dövləti qorumaq üçün deyirlər ki, qan vermək də həlaldır. Hətta özümüzdən olsa. İran bu siyasətdən Əl-Qaidəyə çoxlu kömək elədi və eyni işi indi yenə də daha dərin çalışır ki, Əfqanistan deləsin. Amma bu, bilirsiniz, bu alverlər məmulən çox uzun sürməz. Gecə tezi var, bu İranın özünün devin yıxacaq. Necə ki, indi Əraqda İranın tərəfdarı olan Nuri Əl-Malikinin dövlətinin ən böyük təhlükəsi Əl-Qaidə tərəfindəndir.
Çox maraqlıdır ki, qərb dövlətlərinin bir hissəsi Əl-Qaidənin Əraq qolunu da qeyri-müstəqim Malikiyə qarşı, İrana qarşı istifadə edirlər. Yəni burada iki tərəfli oyun gedir, amma əsl oyunu İran başlayıbdır. Və bu İranın sonunda İranın ziyanına tamam olacaq. Əfqanistanda isə İran Talibanla yəni çox ideolojik baxımından da düşməni idi. Və İran Talibanı müsəlman az çox saysa da, heç Taliban İranı və İran rejimini müsəlman da saymırdı. İndi də saymır. Amma bir-birinə əl-ələ verdilər Amerikaya qarşı. İşi elə bir yerə gətirib çatdırıblar ki, yəni İran həm bir tərəfdən Əl-Qaidə ilə işləyirdi, bir tərəfdən Talibanla işləyir Əfqanistanda, öbür tərəfdən də o çuval-çuval pul paylamaqla Karzayının ətrafında da bəzi adamlarla işləyir. Yəni bilirsiniz ki, Karzay hətta özü də bir zaman gəldi, etiraf elədi ki, biz İrandan kömək alırıq və bu o çuval məsələsi, bir təlis pul vermişdilər buna, özü ilə aparmışdı. Soruşdular ki, bəs bir təlis pul nədir? Demişdi ki, kömək eləyibdi İran, biz də köməyə qəbul edirik. Soruşmuşdular ki, bəs əgər kömək eləyir, niyə rəsm eləmir, bankla sən harada bəlli olsun ki, bu pul hara gedəcək, nə olacaq filan. Bu da ona cavab vermişdi ki, yəni bir növ cavab vermişdi ki, mənası bu olurdu ki, biz özümüz yaxşı bilirik o pulları hara xərcləyək, kasıblara veririk, dövlətimizin ehtiyacı vardı, bilmirəm nə var, onun üçün biz pulları qəbul elədik. Yəni İran həm Əl-Qaidə ilə işləyirdi, həm Talibanla işləyir, həm də Karzai ilə. İndi Barack Obama prezident olduqdan sonra bilirsiniz ki, Amerika dövlətinin Əraqdakı siyasətində müəyyən dəyişikliklər oldu və General Petraeus'un o qüvvələri çoxaldıb Əraqda sakitlik yaratmaq siyasətinin devamında Bush zamanında. Barack Obama prezident olanda dedi ki, biz əsli önəmli işimizi biz Əfqanistanda qurtarmalıyıq. Əraqda buradan gördüyümüz yetər və biz indi Əfqanistanı güclərimizi, nirunun sayını çoxaltmalıyıq. Ora enerji qoyub və Əl-Qaidəni orada təmizləməliyik ki, Əfqanistandan da yəni çıxanda orada bir stabil məmləkət, stabil bir dövlət qalsın. Və bunun üçün o prezident olduqdan sonra da bu işi icraya qoydu, bu fikri icraya qoydu və İran da ona münasib bu dəfə Əl-Qaidiyə, Talibana gücünü çox-çox çoxaltdı. İndi Barack Obama istəyir ki, Amerika ilə Əfqanistan arasında bir anlaşma olsun. Anlaşmanın nəticəsində Amerikanın bəzi qoşunlarının bir hissəsi orada qalacaq, payqahları olacaq müəyyən yerlərdə və Obamanın fikri budur ki, ordunun böyük hissəsini Əfqanistandan çıxartsın. Nəzərdə budur ki, bu var ki, təxminən 10 min Amerikanın əskərlərindən daimi olaraq hələlik, belə deyək də daimi demək, amma hələlik bu Əfqanistanda qalsın. Orada bir neçə payqahlar olacaq, amma indiki payqahların sayını azaldacaqlar, yəni bazalarını. Orada o payqahları qorumaq üçün, saxlamaq üçün Amerikanın ordusu lazımdır. Təxminən 5-7 min arası qoşun o payqahları, bazaları qorumaq üçün, saxlamaq üçün qalacaqlar. 3 mindən biraz çox da, yəni cəmi 10 minə çatmaqla bu iki qrupun. 3 min, bəlkə də 3 minlə 5 min arası da ordudan orada olacaq ki, həm Əfqanistanın yeni ordusunu yetişdirmək üçün bunlar təlim versinlər. Həm də Amerikanın məsələ konsulluğunu və sifarətini qorumaq üçün adam saxlasınlar. Həm də bunların bir hissəsi də o casuslar olacaq ki, onu gizlətmirlər. Yəni açıqcasına danışırlar ki, bir seri casuslar da lazımdır və bunları qoruyanlar. Yəni logistik
baxımından bu 10 min nəfər nəzərdə tutulub ki, orada qalsın. Amma bu anlaşmanı Əfqanistanın əhalisinin böyük əksəriyyəti qəbul edir. Karzai qəbul eləmir, Həmid Karzai qəbul eləmir. Bilirsiniz ki, Əfqanistanda Marsın axırı, aprelin əvvəllərində, təqribən aprel ayında, bayramdan sonra seçki olacaq. İntixabat riyasəti cümhuri olacaq. Həmid Karzai da kandidatlardan biridir. Onun müxalifi də vardı. Karzai deyibdi ki, mən imzalamaq istəmirəm bu anlaşmanı. Bu qalsın, gələcək dövlət imzalasın. İki səbəbi var, bir neçə səbəbi var Karzai'nin imzalamamasının. Səbəblərindən biri budur ki, Karzai fikir eləyir, əgər bu anlaşmanı imzalasa, Karzai Amerikanın bir dəst nişandəsi, oyuncağı kimi görünə bilər və seçkini udusa bilər. Milliyyətçilik baxımından, o nasionalisti hissi, nasionalisti baxımından o fikir eləyir ki, bunu imzalamasa, güclü, müqtədir və Amerikanın qarşısında dura bilən bir adam kimi görünür və bu səs gətirəcək. Fikrin biri odur. İkinci fikir də vardı ki, bu fikirləşir ki, bu fikir də ondan ibarət ki, İran bir tərəfdən Karzaiyə çoxlu miqdarda pul veribdir ki, mümkün qədər sən bu zadı imzalama, qoy Amerika burada payqah saxlaya bilməsin, bir dəfəli çıxsın, geçsin. Yəni, bəzi deyillərə görə milyardlar pul verilibdir, yayılır Əfqanistandakı, siz bunu imzalamayın. Hətta İran bir neçə dəfə güya təhdid edibdir ki, əgər imzalasan biz pullarımızı da kəsəcəyik, Talibana daha çox kömək eləyəcəyik və sən yıxılacaqsan, səni də öldürəcəklər. Əlavə olaraq, İranda olan Əfqanistanlıların hamısını çıxardacaq, onlar gələcəklər orada işsiz və bunlar sənin üçün böyük baş ağrı olacaq. Odur ki, bir çox səbəblər vardı ki, İranın da burada barmaq olduğu görsənilir. İndi Əfqanistanda bu seçkilərdə, bayramdan sonraki seçkilərdə kimin udacağı bəlli deyil. Böyük ehtimal bunlar ikinci dövrəyə gedəcəklər. O da yayın axırları olacaq, orta aylarında olacaq, orta ayında təxminən və bunun üçün də hələlik bu Amerika ilə Afqanistanın arasındakı anlaşma, bağışlayın, anlaşma demək olar ki, hələ bəlli bir zamana buraxılıbdır. Amerika dövləti əvvəl təhdid eləmişdi ki, əgər ilin axırına qədər, yəni keçən ilin axırına qədər, yəni bir ay yarım bundan əvvələ qədər Əfqanistanla Amerikanın arasında bu anlaşma imzalanmasa, Amerika ordusunun hamısını oradan çıxardacaq. Amerikanın ordusunun hamısının oradan çıxarılması o deməkdir ki, Taliban müvəffəq olacaq. Bunu da Əfqanistanın əhalisi istəmir. Bilirsiniz ki, onların bir dənə şuraları vardır. Bu Aqsaqqallar Şurası Əfqanistanda bu qəbilələrin rəislərindən ibarətdir. Onlar yığışdılar, toplandılar və səsə qoydular və bu qərara gəldilər ki, bu qərardan imzalanmalıdır. Amerika ordusu burada qalmalıdır. Amma Karzai onların da sözünə qulaq asmadı. Demək, bu qalıb havada. Amerika dövləti də sonunda bu qərara gəldi ki, bu imzalamırsa, deməli, biz hələlik bir az da zaman ayıraq, qoyaq, bəlkə Karzai buradan ya gedəcək, ya da seçilirsə, son dəfə olaraq bir dəfə də o qərarını versin ondan sonra. Amma belə görünür, Karzai ehtimalən orada seçilməyəcək və Karzai'dan sonraki dövlət, Karzai'ya müxalif olanların əksəriyyəti məxfi olaraq deyiblər ki, biz Amerika dövlətinin, Amerika ordusunun burada qalmasının tərəfdarıyıq, bu müqavilənin imzalanmasının tərəfdarıyıq. Hətta Karzai'nin ətrafında olan bəzi müşavirlər də
bu işin tərəfdarıdırlar. Amma indi məsləhət budur ki, açıqçasına bunu danışmasınlar. Burada da yenə də İranın da həm də əli vardı. Yəni, İran məntəqədə sülhü, sibatı istəməyən bir dövlət kimi, necə ki, Əraqda terror işi ilə məşğul oldu, terrorçulara həm Şiyə dəstək verirdi, həm Sünniyə, Afqanistanda da həm Talibana dəstək verir, həm Karzaiya dəstək verir, həm Al-Qaidiyə dəstək verir. İranın məntəqədə artıq o rolu ki oynayır, Suriyədəki kimi necə həm Al-Qaidiyə dəstək verir, müxalifin bir qismətidir, həm də dövlətə dəstək verir, daha çox dövlətə dəstək verir. Bu müxalifləri də bir-birinin canını salıbdır. Bilirsiniz ki, Al-Qaidiyə ilə o Şam və Əraq Əraq və Şam dövləti qururlar, qurmaq istəyirlər bir qrupdur, Əl-Qaidənin bir qrupudur. Onlarla indi müxaliflər düşüblər bir-birinin canına, bilirsiniz ki, bir-birini güllələyirlər. Çoxlu da adamlar ölübdür. Yəni, müxalifləri də orada salıb bir-birinin canına, qərbi də müxaliflərə bədbin eləyibdir. Pul paylamaqlardandır. Yəni, bizim millətimizin pulu bunlara gedir. Millət orada acından ölür, ruhani milləti səfə düzüb, dilənçilik və dilənmə, belə deyək, kültürü, fərhəngi yaradıbdır, yaratmasına devam edir, milləti dilənçiliyə adət verir, nə bilim, 1 kilo yağla, 24 dənə yumurta ilə, nə bilim, nə ilə. O səbədi qalada biz gördükdə necə bir-birin qırır. Bəli, millət bir-birin qırır, onu da hamıya vermirlər. Millətin, cavanların rejimin dediyinə görə, %35-i, %37-si işsizdir. Dövlətin dediyinə görədir, İran dövlətinin. Halbuki biz neçə ildə danışırıq, bu cəvanların, danışqadan çıxan cəvanların %50-dən çoxu işsizdir. Da biri məcbur olur, gedir atasının dükkanında kömək eləyir, o iş sayılmaz. Millətin, məmləkətin ən yaxşı durumunda, deməli, təvərrüm, %35-dən aşağı gəlmir, ən yaxşı durumda. Təvərrüm, yəni bu, inflasiyon bağlıq. Məmləkətin pulunun dəyəri artıq da 2000 tümən bir doları görməyəcək. Artıq da keçən il 1500 tümən idi, indi olub 3000 tümən il o cürdə qalacaq. Keçən il 1500 də dəyildi, 1400 neçə idi, indi olub 3000 il o cürdə qalacaq. Əgər bu 6 aylıq müvəqqəti anlaşma ciddi nəticə verməsə, İranın pulu, pulunun dəyəri həddini artıq pis olacaq. Bilirsiniz ki, təzəlikdə Sənduğu Cəhaniyə Pul, Beynəlməlliyə Pul, ki bu IMF deyirlər, International Monetary Fund, birinci dəfə olaraq icazə verildi, bunlar getdilər İranda, bir təhqiqat apardılar. Və o təhqiqatın nəticəsində ki, sırağa gün çap oldu, ilkin nəticəsi, daha genişi bayramdan sonra çap olacaq, yayılacaq. Orada bəlli oldu ki, İranın ekonomisi bu təhrimlərə görə fələc olub. İran nəftini sata bilmir, bunu artıq da səndə o beynəlməli pul deyir, sata bilmir istədiyi qədər. Satdığı malların pulunu qaytara bilmir məmləkətə. Üçün dünya bank sistemindən İran qovalanıbdır. İstədiyi malı əlində nağd pul olsa da ala bilmir. Çünki bankdan istifadə edə bilmir. Və bunun nəticəsində İranın, həm də bunun nəticəsində əlbəttə, tək bu deyil, həm də Əhməd Rəcad dövlətinin Allah qorusun, maşallah deyə, zərər göz dəyməsin. Gözəlcə idarəçiliyinin nəticəsində, Xameneyinin əlbəttə deyətən, idarəçiliyinin nəticəsində məmləkətin iqtisadiyyəti pis vəziyyətə gedib çatıbdır. Daxili tolidat durubdur. Məmləkətin, demək olar ki, bu təhrimlərin həm də ən böyük nəticəsində məmləkətin iqtisadiyyətinin o iqtisadiyyətinə bu ingiliscədə bir
söz var işlədirlər, deyil, structural damage, yəni sütununa, bədənəsinə zərər dəyib. Bədənəsi zərbə görübdür. Bu, hələ-hələ özünü yığışdıra bilməyəcək. Ən xoşbin vəziyyətdə bu 6 aylıq müvəqqəti anlaşma məsələni orada durdurub, yəni stabil eləyib. Necə stabil eləyib? Yəni bu ki, elə bil ev uçurdu, uçurdu da elə o da axıra gəlib çatmışdı. Deməli, axırda hələ elə orada qalıb, düzəlməyib. Elə hələ orada stabil durubdu, da bundan artıq hələ uçmur. Amma bu deməkdir ki, bu yaxşı bir vəziyyətdədir. Məmləkətin bütün o şaxisləri ki, dünyada bir məmləkətin iqtisadiyyatının, siyasi vəziyyətinin durumunu görsədər, İran o şaxislərdə, o göstərilərdə axırdan ya əvvəldi, ya ikincidi, üçüncüdü, beşincidi, onuncudu. Yəni o axırda, nə bilim, Zimbabwe ilə, Somali ilə, bunlarla müqayisə olunurlar, olunur. Çox pis bir vəziyyətdə qalıbdır. Təzəlikdə mən bir söz də əlavə eləyim ki, bir report çıxdı, dünyanın ən çox xəstə millətləri, məris. Xəstə, yəni yorğun yox, məris. Və bu məritçiliklərin içində birini, hələ reportu yayıldı. Şəkər xəstəliyi, diabet xəstəliyi. O məntəqədə Xəlic Fars, Xəlic Ərəb ətrafında çoxdur. İranda da həmsinin. Cəmiyyətin 1/5-i bu məritçiliyə məruz qalıb. Çoxun heç bəlkə də xəbəri yoxdur. Cəmiyyətin 1/5-i qənd, şəkər xəstəliyini. Qənd və şəkər xəstəliyinin də çoxlu səbəbləri var. Biri də stresdir, biri iqtisadi durumdur, biri sui təğziyyədir. Yəni, adamlar vardı ki, müəyyən meyvələri, səbzicatı yiyə bilmir. Bəzi səbzicat, bilirsiniz ki, göy-göverti insanın vücudunda şəkəri həll eləyə bilir. Onlar yeyilməyəndə insanın vücudunda olan şəkərlər toplanır. Stres həmçinin ona kömək eləyir. Nə bilim, içki, vodka, ağır içkilər kömək eləyir. Qətdən ibarət olduğu üçün, şəkəri çox olduğu üçün. Bunların hamısı üst-üstə yığışıb. Məmləkə İranda indi fikri, bəzilər fikirir ki, İranda içki azdı, yox. İranda çox xətərnak içkilər çoxdur. Təhlükəli içkilər çoxdur. Yəni, keyfiyyəti o qədər aşağıdır ki, onları qərb məmləkətlərində satışına icazə verilməz. O qədər xətərnakdır. Onların zadı çoxdur, onların məsrəfi çoxdur İranda. Ən ucuz viski... Məsələn, işi qərb məmləkətlərində onu qoymazlar satışa. Ona viski adını qoymazlar. Onun adını viski eləyib İranda satırlar. Vodka həmçinin, nə bilim, cindən, nə bilim, konyaqdan həmçinin. Və bunların da bir tərəfdən təsiri vardır. Yəni, bir çox əlamətlər, bir çox səbəblər yığışıb və artıq ora gəlib çatdı ki, məmləkətdə 5% diabet var. Məmləkətin də 5% diabet o deməkdir ki, məmləkətin iqtisadiyyətinə ən böyük zərbənin biri buradan gəlir. Biz bir toplum olaraq baxmalıyıq məsələyə. Mənim qonşum mərizdirsə mənə nə? Bəli, qonşu olaraq doğru deyə bilərik. Mənə o qədər ziyan yoxdur. Amma toplum olaraq, camiə olaraq baxanda, camiə insanlardan vücuda gələn bir candır. Camə insanın vücuduna bənzər ki, onun o vücudun bir qisməti barmaqdır, bir qisməti qoldur, qulaqdır, gözdür, burundur, əldir, ayaqdır. Və bu vücudun, barmağın xəstəliyi ayağa o qədər təsiri yoxdur zahirdə. Amma vücud yavaş-yavaş oradan başlayar, çürüyər, ayaq da işləməz bir zaman. Camə belədir. Bir nəfərin xəstəliyinin camiyyə ziyanı qeyri-müstəqim elə bizə də ziyandır. Ona görə də məmləkətin 5%-i
diabet tutubsa və ya o xəstəliyə məruzdursa, bəzilərinin xəbəri var, bəzilərinin yoxdur, bu camiyanın vərşikəst olmasını az qalır görsə də. Bir zaman Amerikada da belə idi. Obis, artıq yemək, yoğunluq, vərziş eləməmək, həddini artıq yağlı, şəkərli, nə bilim, yeməklər istifadə eləmək və nəhayət dövlət hesabladı ki, necə siqareti hesabladılar, gördülər, ildə yüzlər milyard dolar məmləkətə zərəl dəyir. Buradan da zərəl dəyirdi və dövlət gəldi, dövlət başlayıbdır diabetisin qarşısını almaq üçün millətə dərs verir. Şərait yaradır ki, millət agahi tapsın, yəni bilgilənsin, belə deyək. Milləti bilgiləndirir ki, necə diabetisin qarşısını almaq olar. Necə ki, AIDS-in qarşısını necə aldılar burada. Necə ki, siqaret, indi da siz görürsünüz Amerikada, yəni çox nadir adamlar siqaret çəkir. Yoxdur, demək olar. Bu, dövlətin işidir. Qərb dövlətlərində dövlət millətə hizmət üçün bərnamə tökür. Mən xülas eləyim. İranda isə dövlət milləti yaddan çıxardıb, Bəşar Əsədi, Hizbullah-ı Lobnanı, teröristləri, Əl-Qaidəni, Karzayini, Talibanı, bunları eləyib özünə məşqələ, bu millətin pulunu götürüb, onlara paylayır. Bu millətin də yarısı qalıb işsiz, bahalıq, evsiz, nə bilim, insanların bir çoxunun əxlaqiyyatı pozulubdur bu iş, bu məsələlərin nəticəsində. Bu da İran dövlətinin, deməli, fəaliyyətinin nəticəsidir. Həm orada, yəni xaricdə pulu paylamaqla məşğuldur, öbür tərəfdən də içəridə də paylayır pulu, amma özlərinə, bir-birinə, yəni o cür də deyil ki, biz, mən hər günkü İranda İran xəbərlərini izləyirəm, istisnasız deyə bilərəm ki, hər gün oğurluqdan söhbət var. Həm də ayrı-ayrı oğurluqlardır. İndi məsələn, bu günləri oxuyuruq ki, Ruhani əmir veribdir ki, 9 min milyard dolarlıq oğurluğun bir oğurluqdur, biridir. Bu araşdırılsın, görək nədir? Hələ bunlar araşdırırlar. Oğurluq eləyən bəllidir. Pul hardan götürülüb? Oğurluq elə başda oturub. Pul hardan götürülüb, o da bəllidir. O oğrunun adı, deyək məsələn, Babək Zəncani. Bu necə oraya gəlib çatıb, o da bəllidir. O kimlə işləyir, o da bəllidir. Amma bu deyirlər, biz gəlin araşdıraq. Nə araşdıracaqlar? Müştəbə Xameneyini araşdıracaqlar. Bilirsiniz? Yəni, ona görə hər gün bir oğurluqdan söhbət gedir. Ondan sonra, əgər də yerdə qalan varsa ki, var, onu da Allah Rusla Çinin canı sağ eləsin. Onlara da pul ehtiyacdır. Atom bombu düzəldəcəklər, milyard-milyard da Ruslara paylayırlar. Budur yəni, bir məmləkətin durumu. Çox gözəl açıqlamaydı, Həmət bəy. Mən qayıdıram o söhbətin əvvəlinə Əl-Qaidə məsələsinə. Və eləcə də fərq eləməz bu vəhabiyyətdir və s. Bu daha çox Quzey Azərbaycan üçün bu məsələ çox önəmlidir. Quzey Azərbaycanda çox təəssüflər olsun ki, indi o yaranmış boşluqdan istifadə edirlər. Gətiriblər, mən bir nümunə yəni göstərmək istəyirəm. Yeni bir xəbərdir, bir iki günün xəbəridir. Bir qonşuda, deməli, iki il bundan qabaq, saqqallı, o məxsus geyimdə olanlar, o vəhabiyə aid gəliblər, gediblər. Bir cavan oğlan var imiş o qonşuda. Kasıb bir ailə imiş. Özü də çox yaxşı bir oğlan hətta deyilənə görə. Bunu, bu iki il, vurdular ki, iki il qabaq ki, bu həmin adamlar gəlib gedib, vasitəçilər. Sonra bu birdən-birə imkanlanıb, varlanıb. Siz bəyək şəhər elədiniz, behişt vəd edirlər və həm də para vəd edirlər. Əlbəttə. Sonra bu varlanıb, varlanandan sonra bir müddətdən sonra bu yoxa çıxıb. Yəni bu adam təzəlikdə, bu heç Azərbaycanın mətbuatında da yayılmıyor. Bu söhbət əsasən də bu İranın, bu bağışlayın, Azərbaycanın bu xəfiyyə orqanları üçün daha maraqlı ola bilər. Adamın orada başını kəsiblər, gedib Suriyaya.
bunu oradan götürüb aparıblar. Əvvəl şərait yaradıblar, para veriblər, pul veriblər. Sonra bu hətta həyat yoldaşının çarşabın zadını başına çarşab salıb. Ümumiyyətlə o ailəni alt üst eləyib fikri baxımdan, normal bir ailənin. Sonra da ki, belə özünü götürüb aparıblar, gənc bir adam filan. Və yaxınlarda xəbər gəlib ki, Suriyada bunun başı kəsilib. O xəbərdən sonra da həmən bir adamlar yenə də o evə deyir, gəl gedilir, gəlib gedirlər filan. Azərbaycanın mətbuatında mən çox axtardım, tapa bilmədim. Yəni, bəllidir ki, xəbər yoxdur, bilinmir. Yəni, bu bir nümunədir. Bəli. Bakı şəhəri daxil olmaqla, Azərbaycanın, məsələn, şimal hissəsində bu Əl-Qaidənin, Talibanın, Vəhabilərin, bunların hamısının fəaliyyəti var. Bəli. İran ayrı fəaliyyət aparır. Bəli. İran təxrib siyasəti aparır. İran içi də ayrıcadır. İndi biz başqa verilişlərin birində bu məsələyə geniş toxunaruq ki, İran orada nələr eləyir. İndi ola bilsin, Azərbaycan dövləti təbii ki, bir çox şeydən xəbərsiz olmaya bilər. Yəqin ki, bunları bilir. Amma əgər bir adam ki, normal bir şəkildə bir ailə, məsələn, yoxa çıxırsa, ailənin bir oğlu, məsələn, yox olursa, görünmürsə, filan, yəni indiki bu durumla bağlı Azərbaycan dövləti bir o sorğu-suallar göndərməlidir. Hardadır, hara gedir, nə iş görür, nə ilə məşğuldur, filan. Düzdür, indi demokratik bir ölkədir. Hər kəs azaddır, hara istədiyi gedə bilər, gələ bilər. Amma indiki bir vəziyyətdə, yəni İranın bu təsiri altında, İran da daha çox yardım edir. Siz və ya işarə elədiniz ki, bu Talibana, Əl-Qaidiyə yardım edir. Bütün Quzey Azərbaycandakı bu tipli terror fəaliyyətlərinin himayədarı İrandır. Bəli. İran dövlətinin əli ilə. Əksəriyyətinin. Bəli, yəni demək olar ki, yəni 190 onların əhatəsindədir. Çünki Azərbaycan dövləti də elə-belə o neçə ildir təxminən bir 20 ilə yaxındır Komitə İmdad İmam Xumeyni orada fəaliyyət aparırdı. Bəli. Məsələn, gəlirdi 5 dənə, 10 dənə gənc ailəni filan evləndirirdi. Güya bunlara bir yağdan, düyüdən filandan verirdi. Amma onun dalında o təxribatlarını davam etdirirlər. İndi bu günlər, məsələn, o qol çomaqlılar filan ağaclarla başı o yaşıl bağlayanlar. Ya Mehdi deyib vururlar. Tökülürlər orada xiyabanda, polisiz adda çırpışırlar filan. İranın qol çomaqlarıdır. Yəni, hamısı bunların. Yəni, İran bir sözlə bu cür bu dələduz yetişdirməkdə təbii ki, bir nümrəli rol oynayır. Mən elə bunu bu sizin sözünün qüvvəti olaraq sadəcə işarə elədim, amma dönmək istəyirəm bu 22 Bəhmən oldu. Və yəni, Mustafa Bəhmən İranda o qədər də ki, millət tərəfindən qarşılanırdı, qarşılanmadı. Diqqət eləsəydiniz bu videoda, filmlərdə, hamısı ya o Xahirani Zeynəb, ya danışqahların müəllimələri, ya bəzən danışçıları məcbur eləmişdilər, bəsicilər, pastarlar filan bunlar idi. Yəni orada mülki geyimdə olan insanları 1-2-3% bəlkə rast gəlmək olardı, olmazdı ya belə. Və bunların işini siz təsəvvür eləyin ki, məsələn, Amerikanın özündə İranla bağlı, mən heç vaxt görməmişəm, İranın bayrağını yandıralar. Xamenei'nin şəkilini burada, məsələn, tərsini asalar və yaxud onun üzünə bir qara çəkələr filan. Belə bir şey görünmür. Düşərlər yəni bu işlərə, bəli. Yəni millətin səviyyəsi odur. Hətta belə dövlət bunu təşkil eləsə də o millət getməz. Halbuki heç dövlət də imkansız, mənasız şeylər. Bunlar Üstad Bəhməndə bir də uşaqların əlinə gətiriblər orada xotqardan, qələmdən uşaqlara paylayıblar. Gənc uşaqlardır. Bəllidir ki, bəsicilərdir də. Ayaqqabıları, hər kim ayaqqabı atır o Obamanın portretinə, ona bir qələm verirlər. Gəlib orada yığılıblar, ayaqqabı. Hər mümkün olsa o videoyu onu, sizə göstərək. Mən ondan əvvəl bir şeyə işarə edeyim, Cavad bəy. Bilirsiniz, əvvəla o sözdə bu işləri Amerikada görənlərə və ya qərb məmləkətlərində bu işləri görənlərə deyərlər ya dəlidir, yəni nuts, burada deyərlər crazy nuts və ya out of beyindən uzaq, əqildən uzaq adam deyərlər, dəlidir. Ya da deyərlər ki, bu adamın fanatik bir sektə bağlıdır. Sekt bir, necə deyərlər? Təriqət. Təriqətə, təriqətdən də daha aşağı ona bağlıdır. Bu, yəni, camiəyə bunları müzir, zərəl verici ünsür kimi tanıyarlar. Bu tipli insanlardan, məsələn, biri gələ Amerikada bir quruh yarada, deyək ki, mən gündə
Xameneyinin şəklini cıracam, onu nə bilim ayağımın altına koyacam. Necə ki Amir İranda tək o qələm vurmaq, qələm vermək deyil ki. Namazı cümədə Obamanın, Amerikanın bayrağını, Obamanın şəklini çəkirlər yerə, millət onun üstündən keçir. Bu təhqir əlamətində. Və ya qabaq boşu bu işi görürdülər. Bu işlər məmulən Amerikada bir qrup bu işi əgər görərsə, bunu İrana qarşı yox, Amerikaya qarşı hesablarlar. Deyərlər ki, bu tipli işlərin Amerikaya ziyanı var. Bu camiyyə, yəni topluma ziyanı var. Bu yəni toplumu məntiqdən uzaqlaşdırır. Bir var, bir iş görəsən, toplum onu görəndə məntiq yadına düşsün, daha ağıllı iş görmək yadına düşsün, bu isə ağıllı iş deyil. Bu retorik, ürək boşaltma, dəlilik, divanəlik, bu tipli qrup işlərə aid olduğuna görə deyirlər ki, bütün məntiq, toplumun məntiqinə, zehniyyətinə ziyan verir, bunlar dəlidirlər, topluma ziyan verirlər, Amerikaya bunlar xeyir gətirməzlər, ziyan gətirərlər. Onun üçün o tipli işlərə burada yer olmaz. Mən demirəm burada o işi görən olmaz. Olar. Amma İranlıları boş ver. Amerikanlar özləri bunlara üz verməzlər. Dövlət səviyyəsində hələ demirəm. Millət səviyyəsində. Dövlət də heç qəbul eləməz. Dövlət bu işləri sponsor olmaz. Yəni arxasında durmaz. Ayıbdır. Bir ağıllı dövlətə ayıbdır deyək ki, gəlin ayrı dövləti məsələn. Bayrağını al, atın, ayağızın altına gəzin üstündən. Bunu eləməzlər. Amma İranda, bilirsiniz ki, o da cümə namazındır. Xameneyinin hökmüdür. Mən yəni, tamaşaçılardan soruşuram. Xameneyi hökm verməsə və ya Xameneyi qəbul eləməsə və ya Xameneyi okey deməsə, təsdiqləməsə və ya yaşıl ışıq nişan verməsə, Amerikanın bayrağını millətin ayağının altına matarlar. Atmazlar. Yani bir məmləkətin prezidentini qoyasan orada ayaqqabı ilə şəklini vurur. Nə olar? Və ya nədir? Larcani qardaşlarının biri dedi ki, bu Amerika prezidentinin rəngini məsxər elədi. Qara dedi. Bu nəcatpərəstidən də pis bir şeydir. Yəni bu səfihlikdir. Səfih deyərlər bu işlərə. Onun üçün onu bunlar burada eşidəndə heç cavab vermədilər ki, səfiyə nə cavab verəbsin? Əhəmiyyət vermədilər. Çünki bunlar o mərhələni çoxdan keçib. Bu Şəhram Beyzaidir da, Təbrizli adam, sipahçı yetdi, pastarçı yetdi orada öldü. Elə deyil mi? Fikirəm ki, Beyzaidir. Onun əsl adı ayrı adı var idi. Beyzai adı ilə tanınırdı. O məsələn, ona qayıtmaq istəyirdim. O, Suriyaya getmədən əvvəl, qardaşının onun bir weblogunda mən oxuyurdum. Bir xatirəsini yazmışdı qardaş. Yazmışdı ki, bu əlbəttə gedib gəlibdi, bu neçənci dəfəsi idi gedirmiş. Zəng eləyib qardaşına, deyibdi ki, qardaşı da Tehranda dərs oxuyur, doktorluq, tibb oxuyur. Zəng eləyib qardaşına ki, İslam şəhərdə oxuyur. İslam şəhərdə olur onun ailəsi, qardaşı. İsə orada dərs oxuyur, evləri Təbrizdədir. Zəng eləyir qardaşına ki, bəs evdəsən, yox, buradasan bu axşam, deyir ki, yox, Təbrizə gedəcəm, gedirəm terminala. Niyə deyir ki, yox, istəyirdim səninlə bir danışam. Bu deyir ki, nədən danışmaq istəyirsən? Deyir, istəyirdim görəm ki, mən birdən ölsəm, qorxuram öləm, yox, bağışlayın, qorxuram öləm, atam bu ölümü qəbul eləməyə, çəkə bilməyə. Yəni, öz atası. Bu deyir ki, niyə deyirsən ölmə, qorxub eləmə, olmaz filan. Qoy, gəlim danışa. O deyir ki, yox, lazım deyil, get sənlə, get Təbrizə. Bu, nəsə Təbrizə gəlmir, gedir, axşam özü ilə oturur, danışır. Və bu yazısından bəlli olur ki, o adam özü ölümdən qorxurmuş, narahat imiş. Çox narahat imiş, gedirəm Suriyaya, bu dəfə deyəsən öləcəm mən. Yəni, deyəsən yox, ölə bilərəm, belə deyətin, gələcəyi görmüş. Və nəticə bunu alırıq onun yazısından. Mən özü də qardaşda Hizbullah olduğu üçün
Yani inanıram ki, düzünü yazıb. Mən onun yazısından bu nəticəni aldım ki, nə qardaşı, nə o adam özü ölümü istəmirdilər. Kasıb bir ailədir, bastardı, sipahın üzvüdür, Niroyu qoçsa giribdi. Bunu göndərdilər, orada rəsmən öldürdülər. Ailəsinə kim baxacaq? Tutalım ki, pulunu verdiniz. Yəni, balaca uşağı. Bir de yani. Onun pulunu da verdiler. Tamam. Ailəsinə belə ev de verdiler. Tamam. Məyər dünya fəqət pulla evdir. Bir uşağın atası olmamaq bilirsiniz nə deməkdir? Yani. Bunu hesaplamaq lazım. Bir xanım, təzə cavan gəlin, əri boşu boşuna gedir, ölür. O bilirsiniz, onun ondan sonraki həyatı təqribən sürüyür. Sonra da onun adından yazırlar. Nə bilim, şəhadət istəyirdi, təbrik istəyirdi, filan eləyirdi. Bəli, təbrik deyirlər. Və mən bir məsələyə də qayıdım. Ondan sonra keçəb 22 bəhmənə, Cavad bəy. Dedim ki, Azərbaycan hərəkatı İranın Suriyədəki siyasətini çox yaxın izləməlidir. Çünki o oyun bizim hərəkətimizdə də oynanır. Veya daha dərin oynana bilər. Əgər İran Bəşar Əsədin müxalifətinə, Əl-Qaidiyə və özünün müxalifinə, yəni Əl-Qaidiyə pul verib kömək eləyir, həmən işi Azərbaycan hərəkatının içində də görür və daha da çox görəcək. Yəni özünə qarşı pulunu verir, himayəsini eləyir, deyir, get səhərdən axşama mənim əleyhimə yamandır. Nə yazsan yaz. Amma bu işlər. Yetər ki, hərəkətin içində gərginlik yarat. Yetər ki, hərəkətin gedişatını dəyişdirməyə çalış. Biz neçə dəfə gidirdik, İran rejimi sitələr düzəldir. O, nə deyərlər? Bütöv Azərbaycandan danışır. Bütöv Azərbaycanı boş verir, Turandan danışır. Bütöv Azərbaycan yaxşı olar. Turan deyir ki, nə Azərbaycan, kiçikdir bunlar. Turandan danışın, Türk dünyasından danışın. Bunlardan danışırlar. Bilirsiniz? Bütöv Azərbaycanı olsaydı, yenə də canım, cəhənnim, dərdim, deyərdi, azaldı. Günas TV münhərif eləyir Bütöv Azərbaycandan. Deyirlər, ha, Günas TV münhərif eləyir. Siz məmləkəti xırdalısınız, Azərbaycan nədir? İran bizimdir. Bilirsiniz? Turan bizimdir. Türk dünyasından danışacak. Sadə löhlər də ki, deyir, düz deyir. Bizə deyirlər, deyirlər ki, siz milləti qoymursunuz, millət silahlanmalıdır. Bu millət, bir millət hələ %10'un 50'sini oyatmadan sən onu necə silahlandıracaqsın? Amma bu deyir ki, silahlanma niyə? Əgər iki nəfər, üç nəfər bir Həftar haqqı ilə, topançı ilə bir səs çıxartsalar, o qabaqda gedənlərimizin hamısını tutub edəm eləyəcəklər. Bəli. Terörist adına ya zindana verəcəklər və bu hərəkəti yatırdacaqlar. Bunların hədəfi odur. Yoxsa mən silahlı mübarizənin müxalifi deyiləm hər yerdə. Bizim hərəkətimizdə indiki zamanda o şərait yoxdur. Mən də arzu elərdim ki, millətimizin hamısı oyansın, hamısı silahını götürsün, kimsə onun qarşısında dura bilməz. Amma biz bugün o şeyə hazırıq ya yox? Yox. Silah hardan alacaqsan, pul hardan gətirəcəksən. Silahdan istifadəyə hazır o ya yox. Tək o deyil. Silah sən götürdün, sənin qarşında kim duracaq? Qardaşın duracaq. Qardaş bir-birini öldürəcək. Çox asandır mən silah götürmək demək nədir ki, mən burada durum danışım. O tərəfdə pastlar bəsici, bu tərəfdə... Tək pastlar bəsici deyil. O tərəfdə olacaq pastlar bəsici bir qisməti. Ondan sonra o İran-İran deyən Azərbaycandır. Sonra cəryanlar yaradacaqlar, qruplar yaradacaqlar. Fars gəlib bizlə savaşmayacaq ki. Bizi bizlə savaşdıracaqlar. Onda biz bir-birimizi öldürəcəyik. Doğrudur. Ona görə istəyirəm deyəm ki, biz İranın, Azərbaycan hərəkatı, İranın Suriyədəki siyasətini çox dəqiq mütaliə eləməlidir. Çox dəqiq. Bu bizim üçün tarixi bir fürsətdir. Biz bundan dərs almalıyıq. İran orada nə işlər görür? Düz ayrı yerdə də o işləri görə bilər və görür. O cümlədən Azərbaycan hərəkatında. İran kürtlərin öz içində özünə payqaq qura bildi. Düzdür, bəzən hərdən ol əlindən çıxır. Pəcaqı İran yaratdı. İndi Pəcaq qayıdıb İranın əleyhinə mühüm deyil. Ayrısını yaradacaq. Ənsar-ı Hizbullah kimdir? Kürtlərdən ibarət.
İran'ın maliyeleştirdiği fanatik Kürtler, dinci Kürtler. Onlar indi Suriye'de savaşırlar. Onlar bilirsiniz ne deyir? Deyirler ki, biz Suriye'ni kurtarıp, kaydıp Kürdistan'a necat vereceğiz. Yani Kürtlerle savaşacağız. İran'ın siyasetidir. Hemen işi Azerbaycan harekatında da görür. Mən bir meseleyi de toxunum, qayıdaq bu 22 Bəhmənə. Dediniz ki, bu İran, nə bilim, Vahabilər məsələsi Şimal Azərbaycanda. Bugün, bugünə qədər tanınmış, hələ adı sanı bəlli olan ən azı 8 nəfər Şimal Azərbaycandan Bəşar Əsədin yanında durub savaşan ölənlər var. Ki bunların hamısını bidon istisna, hamısını aparıblar İranda beyinlərini yub, təlim verib, Şiyə şəhadətini bey alınlarına yazdırıblar özleri ve açar veriblər o çöp-çöpdən, plastikdən tapıb açar düzeldirləri. Mollaların biri öpüb, dua oxuyub, deyib ki, bu açar oğlum sənindir. As boynuma ged orada, ölsən, cənnətdəsən, ölməsən də Allahın səvabı sənin boynunda, yanında. Yaxşı bir iş görürsən. Ged orada bir müsəlmanları qır. Onların da 8-in deyəcən ölübdür. Çox təəssüflə Azərbaycan hakimiyyəti bu məsələlərə diqqət eləmir. Bəli. O cür ki lazımdır, diqqət eləmir. Bugün Azərbaycanın gələcəyini, ən böyük təhlükə, Azərbaycanın gələcəyi üçün ən böyük təhlükə daxili savaşdadır. Bir tərəfdən Saudi Arabistanın vahabiləri, ərəb vahabiləri, şalvarları çəkirlər dizdən biraz aşağı, aşağısını. Qısa şalvar giyirlər, saqqal qoyurlar belə. Vahabiçiliyi Azərbaycanın şimal bölgələrində özəlliklə təbliğ eləyirlər. Bir tərəfdən İranın şiə fanatizmi cənub bölgələrində, Yardımlıda, Lənkəranda, İmişlidə, Cəlilabadda, nə bilim, Füzuli, hətta Bakının özündə, hər ikisi əlbəttə. Və bir tərəfdən də Türkiyənin Nurçuları veya Süleymançıları. Molla Nəsrəddin o qabaqçı karikaturlarının biri yadıma düşdü ki, Azərbaycanlını yıxıblar, üç yerdən bunun ağzına dil doldururlar. Fars, Rus, Ərəb nə? Biri də böyürdən deyir ki, deyir, elə doldurun ki, öz dilinə bir şey qalmasın, yer qalmasın. O məşhur onun bir karikaturları vardı. Karikaturlarından biri. İndi Azərbaycan da eyni vəziyyətdə üç yerdən hücum olubdu. İrandan Türkiyə Nurçuları, Süleymançıları, Saudi Arabistan Vahabiləri, İranın Şiyə fanatları və bu rəhmətlik deməli Bəxtiyar Vahabzadənin o Gülüstan poemasında dediyi kimi deyir, ağlar bir durun, bu məmləkətin sahibi var, siz kimsiz bunu bölüşdürürsünüz? Bu dövlət gərək bu məmləkətə sahib çıxar. Səhərləri birisi gün o Suriyada gedib savaşan Şiyə fanatizmi, fanatiki və ya Vahabi fanatiki orada savaş qutarandan sonra qalib gəlib orada Azərbaycanda rahat yaşamayacaq. Bu savaşa öldürməyə adət eləmiş bir adam, təlim görmüş, təcrübə görmüş bir adamdır. Onun qarşısında necə duracaq Azərbaycan dövləti? Orada gəlib terror qrupları yaradacaqlar. Və bu məmləkətdə vətəndaş davası çıxacaq. Bunu indidən görmək lazımdır. Yəni, onu görüb və ona qarşı bir iş görmək lazımdır. Necə ki, biz deyirik, hərəkət olaraq biz İranın Suriyadakı siyasətinə diqqət eləməliyik. Necə orada müxalifətə pul verir? Öz müxalifinə pul verir, deyir ki, orada savaş Bəşar Əsədə qarşı. Bəşar Əsədə qarşı savaşan, deməli, Vahabi və veya deyək, bu sünni fanatları heç vaxt özləri qəbul eləmirlər ki, onları İrandan pul alır. İran demir ki, mən İranam sənə pul verirəm. Pulunu ali yolla verir. Bilirsiniz? Və Vahabi deyir ki, mən gedirəm orada İranın əleyhinə savaşam. Halbuki onu ora göndərən İran özüdür. Başa düşdünüz? Yəni, bu qədər zirəhli bunlar işlərini görürlər. Azərbaycan hərəkatının içində də o iş gedir. Siz bilirsiniz, caydırmalara diqqət eləsək, çox dəqiq bəlli olacaq ki, kim İranın xeyrinə işləyir, bilərək və ya bilməyərək,
Kim işləmir? İran deyəndə İran rejimini biz deyirik. Kim və ya kim işləmir? O ki, Azərbaycan hərəkatını xəttindən caydırmağa çalışır, o istər-istəməz İranın xeyrindədir. O ki, böyük daşlar götürür, ata bilinməsi. O ki, o deyir, səhər açılmamış banlayan xoruza bənzəyir. Bu atasözüdür, mən təhqir üçün demirəm. Deyərlər ki, bəzi xoruzlar var, dan ulduzu çıxmadan başlayar banlamağa, vaxtsız banlayar. Mübarizə zamanı gəlməmiş mərhələləri atlayır. O, İranın xeyrinə işləyir. Biz buna çox diqqət etməliyik. Suriya məsələsinin danışmağımızın 90%-ı Azərbaycan məsələsindən birbaşa bağlı olduğu üçün danışmalıyıq biz. Çox diqqət edirik. Həmi bizim pulumuz da orada paylanılır, həmi bu millətin evlatları da bir-bir gedir orada, beyni yolur, ölür, cənazəsi qayıdır. Həmi də oradakı siyasətdən biz dərs almalıyıq ki, bizim də hərəkətimizdə bu iş gedəcək və hətta gedir. Boşuna deyil, Yunus'u çağırır adamları bir-bir yanına. Bu boşuna deyil. Bu, həmin o projenin bir hissəsidir. Buyurun. Ben, sadece bu videonu biz izləyək. Bayağı şahar etdiyimiz Stodo Bəhməndəki günü. Yani Obama partiyetinin atılan daşları. Buyurun. Bu çox təəssüflü, rəzalətdir, yəni İslam İran Cumhuriyyəti. Video çəkən yaxşı bir yerdir, deyir bədbəxti. Bəli. O video çəkənin orada səsi bəlli olur axı. Bədbəxti deyir bu, axırda ha, düz deyir, bədbəxtlikdir bu. Bəli, yəni bu hələ o uşaqlar, bu əslində bir növ olara istəyirlər ki, nifrət hissi oyadılar da kiməsə qarşı. Obama olmasın hər kim. Bugün hər cəmiyyətdə soxulurlar banklara, xiyabanda, küçədə, qəmiylə vururlar, baş kəsirlər, adam yaralayırlar. Yəni bu o ayaqqabını atan sabah böyüyəndə dələduz vara gələcək. Yəni o 100% o bir cinayətçi, oğru olacaq, ya cibbor olacaq, ya qulaq kəsən olacaq. Ya yəni bəsicilərdir yəni bunlar. O Xahiran Zeynəbi də gördünüz orada. Və oradakı o gələcək məmləkəti yəni bunların özlərini nəzərdə tutur gələcək üçün qüvvələrdir. Yəni bunu mən şərh etməyə bir şey qalmır. Yəni bu İran İslam Cumhuriyyətinin bunların şəxsiyyətini göstərir. Bunların yəni dünyadan nə qədər geri qalıblar. Dünya siyasətindən səviyyələr nə qədər aşağıdır. Hamısı onları göstərir. Bilirsiniz Cavad bəy, bu Ərdəbildə bir nəfər elamiyə paylaşmış, elə bil ya nə isə və ya hər hansı bir məsələ mən dəqiq bilmirəm deməyim. Hər halda bu gəşt var, gəşt-i mübarizə var, Obaş və Ərazil. Ərazil və Obaş, Obaş Ərazil, bir əvvəl gəlir. Bu bir qrupdur ki, Ərdəbildə ən azı Ərazil adı ilə məşhur olubdur. Nəsə, bunlar gəlirlər, bir nəfəri tuturlar. Bu cavandan soruşurlar, deyirlər ki, soruşu deyir ki, bilirsən də biz kimik? Bu da deyir ki, hə, bilirəm, siz ərazisiz.
onu görüb gülməyə götürür özü də. Amma biraz da səbanım deyir ki, ərazi sənsən, mən səni tutmaq üçün gəlmişəm. O da yoxdur, siz elə ərazil deyirlər hamı. Bunlar, o yadıma düşdü, bunlar gələcək üçün ərazil böyüdürlər. O cəvan uşaq, o uşaq ya məhəbbətlə böyüməlidir, ya nifrətlə. Onu dövlət və camiə, toplum, ailə təyin eləyə bilər. Bir məmləkətdə ki, insanları uşaqlıqdan lazımsız yerə nifrətlə, təhqirlə və ədəbsizliklə böyüdürlər, onun gələcəyi elə doğrudan olur ərazil. Bir var uşağa ədəb, ərkan, nə bilim, hörmət, məntiq, öyrədəsən. Bir də var dəlilik. Uşağa ki, dəlilik öyrətsən də onun gələcəyindən sən də ağıllı adam gözləyə bilməzsən. Məmləkətin hamısını belə eləyə bilməzlər. Bunları da lazım deyil ki, tamam uşaqlar bu işi görsün. Bunlara lazımdır onun içindən 100 nəfərdən biri bu işi görsün. 1000 nəfərdən 10 nəfər. Bəsdir bunlara. Bunlara hər 1000 nəfərdən 10 nəfər ərazil lazımdır. Bilirsiniz, nə deyərlər? Cib kəsən və ya ki, adamlara zülm eləyə bilən. Lazımsız yerə adam öldürən, lazımsız demək ki, adam öldürən, lazımlı adam öldürmə yoxdur bu dünyada. Bilə söz gəlmi dedim, yəni qan tökən. Bu cür adamlar gözləyədi, öyrətmək istəyirlər. Seçirlər bunların içindən. Sizin fikir eləməyin ki, orada o qələm verməklə iş qutarır. O çox biri gəldi, dedi ki, burva celob, dedi ki, gəl qabaqdan vur. O da getdi orada, möhkəm bir dənə vurdu. Qayıtdı bir dənə qələmini aldı, oturdu yerində. Onların içindən bunlar yavaş-yavaş adam seçirlər. Uşaqları seçirlər. Onları tərbiyə verirlər, böyüdürlər. Gələcəkdə əlinə də silah verirlər, deyirlər, gedi öldür. O da gedir, rahatçasını öldürür. Çün uşaqlıqdan bunun beynini yoyublar. Budur. Yəni, məmləkətin, biz orada məmləkətin gələcəyini görə bilirik. Ağıllı adamları, uşaqları qoymurlar məmləkətin idarəçiliyinə. Məmləkəti idarə eləmək üçün elə Əhməd Nicat kimi adam yetişdirirlər. Amma ondan daha yenə də Vahab Sadənin o Devam Edir 37 şeirinə qayıdaq. Deyir, daha dərin, daha kəskin. Devam Edir 37. Əhməd Nicatdan daha dərin, daha qan tökən adamlar yetişdirmək istəyirlər. Budur. Əhməd bəy, mən növbəti mövzuya keç, qısa da olacaq, amma istərdim ki, bəlli olacaq tamaşaçıların üstündə, sizin üstündə mövzu söhbət nədən gedir. Mən çox hörmət elədiyim həm şeirinə, həm də şəxsiyyətinə bir gözəl Batı Azərbaycanda bir ustad var, ustad Kərim Gülandam. Yaxşı bir şeir yazıb, azdır. Mən onu istəyirəm, elə ondan başlayaq. Yazır ki, yəhərli bir kəhər at belindəsiz, tövləsi, torbası, arpası bizdən. Meyvəli bir bağın kölgəsindəsiz, alçası, armıdı, alması bizdən. Bölünmüş, talanmış Azərbaycanam, dilimdən çarmıxa çəkilmiş canam. Çox yaman qorxuram bu ögəy anam, ayırsın urmunu salması bizdən. Erməni bayrağı Qarabağdadır, gönlümüz can üstə, yaman çağdadır. Bir açıq süfrədən hər yetən dadır, çörəyi, şorbası, dolması bizdən. Şairəm, boş yerə ürək sıxmaram, qələmim yasaqdır. Çox darıxıram, nə qədər silirsən, tarixdə varam. Getməsi sizdən, qalması bizdən. Qorxaq bir varlıqsan, bilirəm, nəsən. Adımı dilinə gətirənməsən. Ey haqqı çörəyə qurbanlıq kəsən, saxta saqqalının yolması bizdən. Bugün at sizindir, meydan sizindir, səhnələr, efirlər, ekran sizindir. Zənn etmə, daima dövran sizindir. Bu dərdə bir çarə bulması bizdən. Bu, çox gözəl yazıb. Ustad Güləndam, ekran vasitəsilə təşəkkür edirik. Urmiyada çox gözəl yəni şairlərdən biridir. Mövzunu da bəlli elədi, yəni növbəti mövzumuzu. Yəni də bu Azərbaycandan, bu torpaqlarının payını, siz dediniz,
paylaşması, paylaşma siyaseti. Bəli. Ki bu təəssüflər olsun ki Azərbaycanı kürdlərə paylama siyasi bəli, projesi. Bəli, projesi. Ama bu proje ilə bağlı elə yazıbdır bunu. Və burada da yaxşı məqamlara toxunub. Bəli. Həm yəni indiki durumu, həm də ki onları gələcəkdə yəni yeri gələrsə nələr gözləyir. Sarəsi bizdən. Sarəsi bizdən də. Bəli. Onun da yəni mesajını verib. Cavad bəy, bilirsiniz biz bir iki dəfə danışmışıq bu haqda yenə də işarə eləyək, yenə də danışacağıq. Çünki mən inanıram, özüm inandığım sözümü danışıram və yenə də dilimə gətirirəm. Bir insanın ən böyük namusu vətənidir. Yəni, vətəndən böyük, önəmli, mühüm, namus və var dövlət yoxdur. Varımız, dövlətimiz, namusumuz vətəndən başlayır. Vətənimiz də Azərbaycanımızdır. Şimalı da, cənubu da, Borçalısı da, Dərbəndi də, Həmədanı, Songuru, Qurbəsi, Bicarı, Zəncanı, Ərdəbili, Sarabı, Astarası, Ənzəliyə qədər, Sulduzu, Sayın Qalası, Şahindec adı ilandır indi. Sulduzu, Nəğədə adı ilan. Məlik kəndisindən tutdu Tikan Təpə, Tikab. Makidan tutdu Çaldıran Urmiya və gedir Aras, Naxçıvan, Otayı. Bu bizim vətənimizdir. Bu vətənin Hər hansı bir qisməti əlimizdən gedirsə, biz şair olaraq, yazıcı olaraq, sayt sahibləri olaraq, televizyon işçiləri olaraq, təşkilat məsulları, üzvləri, milli faallar olaraq heç birimiz, heç bir zaman sakit qalmamalıyıq. Və bugün bizim biraz əvvəl danışırdığı bir məmləkətin ekonomisinin o saxtarına, sütunlarına, dirəklərinə zərbə dəyəndə o titriyər onu həll eləmək çox çətindir. Bugün bizim məmləkətimizin ən böyük hissəsini kürdlərə paylama projesinin üstü açılıb. Rəsmiləşdirirlər. Mən yenə üst tuturam. Tamam yazıçılara ki, qələm sahibidir. Bundan böyük faciəmiz yoxdur. Ana dilindən də böyük faciə budur. Çünki ana dili bir vətəndə lazımdır. Vətən olmayandan sonra ana dili də gedər. Ən böyük qələm sahiblərimiz kürd təşkilatlarının, kürd terror təşkilatlarının Azərbaycanı göz tikməsindən yazmalıdırlar. Təəssüflə bir çoxu yazmır. Şair Güləndam çox gözəl deyir. Amma şair Güləndamın sözünə söz verənlər, səsinə səs verənlər lazımdır. O öz vəzifəsini görür. O şairdir, şeirində işini görür. Biri yazardı, yazısında işini görməlidir. Biri saytdır, televizyondur, rəsanədir, rəsanədə işini görməlidir. Amma təşkilatlar da təşkilat olaraq işini görməlidir. Təşkilatlar daha vətəndən böyük faciə tapa bilməzlər. Onda gəlib əməli bir iş görməlidirlər. Mən yenə qayıdıram bu məsələyə. Bizim təşkilatlarımızın bəziləri ki, maşallah tamamən yorğanı, döşəyi rahat çəkiblər. Bu məsələdə istirahətlə məşğuldular. Yastıq qalın, yorğan isti, döşək yumuşaq. İstirahət kefindədir. Bəziləri. Bəziləri bəyanət, nə bilim, bir sürü yazı paylamaq filan. Yaxşı deyə. Bilirsiniz, o münasib cavab deyil.
Bu projeye münasib cevap lazımdır. Bu proje için münasib cevap hele heç təşkilatın tarafından verilmeyib. Heç birisinin. Münasib cevap da, münasib cevap da kömeli milleti harekete getirmek için bir iş görmek lazım. Bir elan vermek lazım. Bir fərahan basavad olaq da etmək lazım. Tamam təşkilatlar olmursa, ikisi, üçü, dördü, beşi yığışsın bu işi görsün. Bilirsiniz, biz bir gün bu təşkilatların, bu məsələlərin haqqında nə qədər Azərbaycanda fəal olduqlarını qoyarıq televizyonda müzakirəyə. Necədir? Görək, təşkilatlar bizdən bəziləri bəlkə nə bilim intizarları var ki, biz də sakit qalaq danışmayaq bu məsələni. Qoyaq millət desin sözünü. Görək, millət razı mı bu təşkilatların bu qədər pasif olduqlarını? Bilirsiniz, mən keçən şənbə gündə danışanda dedim ki, bizim hamımız bu məsələdə günahkarıq. Mən özümü də daxil eləyirəm təşkilat üzvü kimi. Bizim hamımızın fəaliyyətimiz sifrə yaxın bir şeydi bu məsələdə. Cevap deyil. Fəaliyyətimiz bu projeye cevap deyil. Sifrə yaxın bir cevaptır. Ama gec deyil. Oyanıb titreyib özümüzə gəlməliyik. Vətən əldən gedir. Vətəni rəsmi surətdə kürtlərə vermək istəyirlər, paylamaq istəyirlər, hədiyə vermək istəyirlər. Nə vaxt biz durub sözümüzü deyəcəyik? Gəlin baxaq vəziyyətə. Bunu danışarıq. Amma heç kimsə fikir eləməsin ki, hər hansı bir mülahizə üstündə biz bu məsələni üst bastır eləyəcəyik. Yox, danışacaq və çox da danışacaq. Biz, mən yenə deyim, bir zaman bəziləri bir iştibah elədi. Çox böyük iştibah elədi. Bəzi belə bir söz attılar ortaya ki, elə mərəntli mərətdə fəaliyyət eləsin, Ərdəbillə Ərdəbildə fəaliyyət eləsin, nə bilim, Təbriz Təbrizdə, Urmiyalı Urmiyada, da filan kəs, siz Ərdəbildən durub gəlib, Sulduza niyə gəlibsiz? Sulduzdakılar bu işi görərdilər. Sizin gəlməyinizə ehtiyacı yoxdur. Həm də kimlərə deyirdilər onu? Azərbaycan Milli Hərəkatının sütunu fəqərələrinə, möhkəm dirəklərinə, dil uzatmışdılar. Cevaplarını aldılar. Ama o kadar, onun kadar iştibahdır indi sakit kalmak. Ondan daha da büyük iştibahdır indi sakit kalmak. Yani əməli iş görmemek. Ben yine deyirəm, beyanat vermek, ne bileyim, milleti oyatmağa çalışmak güzel işdir, müsbətdir. Ama bu projenin cevabı değil. Biz istesə gəl elə verək milləti oyadaq, o vətən əldən gedəndən sonra kimi oyadacaq? Bilirsiniz, istər istəməz həqiqət budur ki, borçalı artıq Azərbaycanın deyil. Bu həqiqətdir. Düzdür, Azərbaycanlılar yaşayırlar. Amma oranın adı olub Gürcüstan. Heç olmasa Gürcüstanın içində adın dəyişməyiblər, olub borçalı. Heç olmasa. Ama Qərbi Azərbaycanın adını dəyişdirəndən sonra nə özü bizimdir, nə də adı bizimdir. Qəbaləsi də veriləcək kürtlərə. Biz nə iş görəcəyik? Dərbənd bizim Azərbaycanın bir hissəsidir. Heç olmasa adı yerində qalıb. Əhalisi oradadır. Soyuq bulaq, savuc bulaq, məhabat. Bir zaman hamısı Azərbaycanlı idi. İndi Azərbaycanlı var mı? Adı da dəyişdilər. Şəhərin yəni millətini də dəyişdilər. Elədilər Kürt və Kürdistan. Bugün mən bir yerdə oxuyurdum. Bir dənə Kürtdən soruşublar, adresi yaz. Yazıbdı Kürdistan, şəhri Mahabad, xiyabanı filan filan. Buyur. Bu da onun işi.
biz. Bura Azərbaycandır. Ama yazır Kürdistan. İndi onu dövlət səviyyəsində rəsmiləşdirmək istəyirlər. Biz nə edəcəyik? Biz bu məsələ ən ciddi, ən fəlakət, ən böyük faciəmizdir. Urmiya gölündən daha böyük faciədir. Ana dilindən daha böyük faciədir. Bunun qarşısında sakit qalan istər istəməz vətənin qeydindən çıxıbdır. Mən bu qədər deyim, amma danışacağıq bu haqda. Kimsə bu intizarı olmasın ki, Əhməd Obalıdır, Cavad İsmail Bəylidir, onlar oturublar Amerikada, bu işə qarışmasınlar. Biz bunu, məsələn, Urmiyadakilər həll eləyəcək. Yox, vətən mənimdir, vətənimdir. Kimsənin, vətənimizin heç bir qisməti kimsənin dədəsinin, babasının mülkü kimi onun adına yazılmayıb. Necə ki, Qarabağdan danışanda, biz burada açıq dedik, Azərbaycan hakimiyyətinin şəxsi mülkü deyil Qarabağı. Deyək, əgər biri istəsə orada Qarabağın bir qismətini ermənilərə rəsmi surətdə verə. Biz dedik, bizim sözümüz üçün də onlar geri oturmadılar. Demək istəyirik ki, yəni, o da bir söz idi, danışdıq. O da bizim fikrimiz idi, dedik. Və indi də yenə də danışırıq. Qərbi Azərbaycanın kürdlərə paylaşdırma projəsinin qarşısında heç bir təşkilat sakit oturmamalıdır və əməli iş görməlidir. Bəyanatdır, nə bilim, CD paylamaq, bunlar hamısı müsbət, amma işə münasib cavab deyil. Biz işə münasib cavab, əməli cavab gözləməliyik. Millətin müzakirəsinə çıxardacaq bu işi. Mən bu günləri səhər bir mesaj yazmışdılar, mənə göndərmişdilər. Heç önəmli deyil, adı da yox idi, Həmədandan yazmışdılar. Çox gileyli, yəni bir şəxs Həmədanda yaşayan bir nəfər, vətənpərvər, yəni bir insan ki, yazmışdı orada, bu necə Təbrizdir, bu nə Təbrizdir, bu nə ana torpaqdır. Həmədan əldən gedir, Həmədanda, yəni bu farsçılıq siyasəti, əritmə siyasəti milləti məhv eləyib. Niyə yardım eləmirsiniz? Hətta televiziyona cünaza işarə eləmişdi. Niyə Həmədandan proqramlar qoymursunuz və s. Əlbəttə, indi bizim əlimiz, qolumuz o bilməli ki, bağlıdır. Çalışdırıq, yəni. Amma görünür, yəni o torpaqlarda elə belə oğullar yaşayır. Belə, yəni insanlar var ki, o vətəni, ürəyi, yəni o vətənlə çırpınan oğullar. Yəni doğrudan da əgər yəni, bu qədər biz məsələlərə belə getsə, belə bir canəlik göstərsək, hər şey adiləşəcək, siz keçən dəfə dediniz və adiləşəndən sonra artıq yəni millət o qədər o təəssüb ona təbii ki, sağlamayacaq. Ona görə də Batı Azərbaycan da eyni. Əhməd bəy, icazə verirsiniz, biz qısa bir elə bu sağ və bu qum türlərindən ibarət gözəl bir musiqi həmvətənlərimizə təqdim eləyək. Yenə biz davam etdirəcəyik. Buyurun. Oldu.